Bir dəqiqəlik sükut müddətində sustuq şəhidləri andıq, amma onların qəhrəmanlıqlarından danışsaq bitməz, ömür yetməz onların qəhrəmanlığından danışmaq. Amma eyni zamanda itkilərimizin az olmasında ağ xalatlı əskərlərimizin böyük rolu oldu. Nə qədər insanımızı, nə qədər əskərimizi onlar həyata qaytardılar. Onlardan biri ilə Elmir Əskərovla söhbətləşəcəm. Elmir müəllim, xoş gəlmisiniz. Xoş gördük. Biz bu müddətdə sizlə görüşə bilməzdik, çünki Gəncədə idiniz. Bir müqəddəs missiya var idi. Sizin o missiya ilə bağlı giriş eləyə danışasınız, daha sonra suallarım olacaq. İlk öncə mən də şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Doğrudan böyük bir qəhrəmanlıq keçdilər. Bizə bu vətəni Ərmağan bir daha elədilər ki, bu vətən bizim doğmadır, Ərmağandır. Bəli, müharibə başladığı günü biz də həkimlər olaraq bir könüllü briqadaya yatdıq. Mərkəzində, Mərkəzi Neftçilər Xəstəxanası olmaq üzərə, yəni əsas briqada, Mərkəzi Neftçilər Xəstəxanasının həkimlər, könüllü həkimlər və tibb bacıları olmaq üzərə bir neçə könüllü həkimlərin də qatqısı ilə biz dövlətə müraciət elədik. Yəni biz artıq bütün ixtisas həkimlərindən var idi o briqadanın içərisində. Artıq könüllü olaraq biz cəbhəyə getmək istəyirik, bizi istədiyiniz bölgəyə göndərə bilərsiniz. Və belə bir göstəriş gəldi ki, siz Gəncədə lazımsınız, Gəncə Mərkəzi Qospitalına lazımsınız, bütün briqadanızla oraya gedin. Biz ayın 27-sində bütün həkim briqadası və tibb bacısı briqadası ilə, yəni tam bir xəstəxana qurma kapasitəsində olan bir briqadamızla Gəncəyə yönləndik. İlk gün biz Gəncə Qospitalına getdik və Gəncə Qospitalında öz fəaliyyətimizi başladıq. Daha sonra biz fəaliyyətimizi, yəni çünki oradakı həkim briqadası daha profesional həkim briqadası idi və biz qospitalda biraz yer çatışmamazlığı mövcud idi, əməliyyatxana çatışmamazlığı mövcud idi. Həkimlər olaraq öz təşəbbüsümüzlə daha yaxşı işləyə biləcəyimiz, daha yaxşı fəaliyyət göstərə biləcəyimizi irəli sürdük və sağ olsunlar devlətimiz, elə hərbi təbib nümayəndəliyi bizə Gəncə Abbas Səhət Xəstəxanasını bizim briqada üçün təsis elədi ki, bəs burada biz əskərlərimizin sağlığının xidmətində duraq. Oranı bir qospital halına gətirdik və xidmətimizi Gəncə Abbas Səhət Xəstəxanasında bütün o şimal cəbhəsinin əskərlərinə xidmət eləmək üçün fəaliyyətimizə başladıq. Üçüncü basamaq dediyimiz, yəni üçüncü mərhələli bir qospital şəklində saldıq. Məqsədimiz sadəcə bir idi, bütün həkimlərimizin məqsədi bir idi. Əskərlərimizə ən yüksək şəkildə, ən ali dərəcədə xidmət vermək. Çünki nəyə görə vurğuluyuram, burada profesional bir həkim komandası var idi. Yəni burada ümumi cərrahlar var idi, mən briqadamızda travmatoloqlar var idi, beyin cərrahları, ürək damar cərrahları və üsyənə cərrahları, bütün ixtisasdan olan həkimlərimiz, anesteziyoloqlarımız, reanimatoloqlarımız. Yəni buna görə, üçüncü basamaq ona görə deyirəm ki, biz orada həm damar cərrahisini, həm travmatoloji əməliyyatları, qarın boşluğu cərrahisini, döş boşluğu cərrahisini, hamısını yüksək ixtisasdan, yəni yüksək ixtisaslı bir xidmət verə bilirdik. Və burada da fəaliyyətimizi davam elətdirdik. Müharibənin ilk günündən son gününə kimi əskərlərimizin xidmətində gecə gündüz dayanmadan əskərimizə xidmət verdik. Sağalmaq üçün ən mühüm şərtlərdən biri ruh yüksəliyidir. İnsanın sağalmaq istəyidir. Əskərlərimizin ruh yüksəliyi biz cəbhədə gördük. Xəstəxanada necə idi durum? Bəli, belə bir şey deyim ki, ümumiyyətcə biz bütün briqadamız olaraq, həmin o dediyiniz kimi qəhrəman həkimlər olaraq, mən briqadalar, briqadan həkimləri, tibb bacıları, biz xəstəxanada qalırdıq. Yəni, çünki əskərlərimizin, yaralılarımızın nə vaxt gələcəyini bilmədiyimiz üçün hamımız gecə-gündüz xəstəxanada qalırdıq və fəaliyyətimizi də elə orada göstərirdik. Yəni, bu sözləri çox işitmişsiniz, Məmun müəllim. Yəni, əskərlərin, bütün həkimlərin dilindən çıxır bu sözlər. Çünki hamı bunun şahidi olduğu bir nəfər kimi. O əskərlərin gəlib də bizi bir an öncə sağaldın, biz yenidən qayıtmaq istəyirik. Doğrudan da bu, o qədər o qürurlu yaşayırdıq ki, yəni, o əskər, o mərd, o kişilik sembolu olan əskər yaralı idi, ağır idi. Amma çoxsunun bir xaişi var idi. Doktor, mən tez sağalmalıyam və mən öz yoldaşlarımın yanına qayıtmalıyam. Və bunların bu olan ruhu, bunlarda olan o qeyrət bizə elə bir stimul verirdi ki, biz yorulduq, gecə-gündüz əməliyyat edirik, işləyirik. Yəni, o sözə haqqımız yox idi.
O yorulma sözünə haqqımız yox idi. O ruh düşkünlüyümüzə haqqımız yox idi. Çünki artıq vətən bir idi. Yəni biz də o vətənin bir parçası olaraq o əskərlərdən artıq bir idik. Onlardan alırdıq ruhu, onların o cəsarətindən ruh alırdıq, onların o qeyrətindən, əzmindən, rəşadətindən ruh alırdıq. Yəni mən bu 44 günlük müharibə ərzində heç bir zaman görmədim ki, hansısa bir tibb işçimiz, hansısa həkimimiz, mən yoruldum, mən artıq bitdim. Yəni bu kəlmələri ayıb idi. Yəni ki, zaten də ayıbdır o kəlmələri o əskərlərin qarşısında istifadə eləmək, ümumiyyətcə bu vətən üçün istifadə eləmək. Yəni bu ruh yüksəkliyi o qədər yüksək idi ki, dediyim kimi bu ruhu bizə verən o əskərlərimiz idi, o qəhrəman əskərlərimiz idi. Ki biz də o ruhumuzu, o enerjimizi o əskərlərin ruhundan alırdıq. Biz eyni zamanda iki cəbhədə, biz deyəndə siz iki cəbhədə mübarizə aparırsınız. Covid və vətən müharibəsində iştirak edən qazilərimiz, yaralılarımız. Baxmayaraq ki, hər ikisi belə deyək də həkim müdaxiləsinə ehtiyacı olan bir məqamlardır, amma görün nə qədər fərqlidir yəni. Biz fərqli görürük həqiqətən də bunu. Covid-lə mübarizənin çətinliyi başqa, bu başqa, amma sanki dediyiniz kimi bunda bir yüngüllük var. Müsbət enerji var. Kəsinliklə, kəsinliklə bilirsiniz, bir amaç var. Çünki biz belə deyim, ilk dəfədir ki, bu həcmdə bir vətən müharibəsində iştirak edirik. Doğrudan da vətən müharibəsində iştirak edirdik. Çox fərqli təcrübə idi. Çox düzdür. Biz professional həkimlər olsaq da, biz bu sivil həkimlərik, qrajdansk həkimlərik, yəni minlərlə əməliyyat eləmiş həkimlərik. Amma bu durum çox fərqli. Yəni əskərə qulluq eləmək, əskərin sağlığının keşində durmaq çox fərqli idi. Və belə bir haşiyə çıxım. Yəni indi bizdə qrajdanskidə əməliyyat edirsən, biraz da indi xəstələrimiz incinməsin, biraz onların nazı daha fərqli olur. Kaprizləri fərqli olur. Kaprizləri olur, təbii ki, ağrıları, doktor. Yəni hər bir insanın psixologiyasında, amma sanki o əskərlərimizin sadəcə bir psixologiyası var idi. Yəni o qədər ağır yaralılara rağmen, o qədər keçirilən o ağır əməliyyatlara rağmen heç birinin şikayəti yox idi. Hamısında bir pozitiv ruh var idi. Və bu bizdə yəni inanılmaz fərqli bir təcrübə yaradırdı. Psixoloji təcrübədə psixologiyamızı da dəyişirdi ki, yəni insanın canı yanır. Bunu biz bilirik, biz həkim itib bir kişisiz. Yəni, insanın canıdır. Bəli, insanın canı yanır, o ağır yaralıdır. Amma şikayət yoxdur. Yəni, doktor, mənim ayağım ağrıyır, qarnımda ağrı var. Yəni, bu şikayətləri eləmir dəskərlərimiz. Yəni, o zaman başa düşdük ki, yəni, bizim necə bir müqəddəs, bizim necə bir rəşadətli, bizim necə qeyrətli ordumuz var. Yəni, düzdür, bilirdik bizim ordumuz güclüdür. Amma bir daha o tarix yazan əskərlərin şahidi olduğu, o tarix yazan o qeyrətli oğlanların necə rəşadətli olduğunun şahidi olduq. Bəli, Azərbaycan əskəri nəyə qadir idi? Həm erməni ilə savaşda, o savaş bölgəsində o sözünü demişdi, eyni zamanda yaralananda belə, o ağır vəziyyətində belə o rəşadətini qoruyurdu. Və biz bunun qarşısında başa erik ki, o rəşadətini o əskərimiz, o mərd əskərimiz necə qoruyurdu? Sizin həkimlərin ayağa qaldırdığı qazilərimiz, sizin sayənizdə şəfa taban insanlar prezidentlə də görüşdülər, Müzəffər Ali Başkomandanla. Yəqin o görüş də sizə bir stimul oldu ki, yəni işinizin, zəhmətinizin bəhrəsi diqqətdədir ən azından. Kəsinliklə biz belə bir, dediyim kimi, amacımız var. Həmişə oldu, həmin müharibə dönəmində həmişə oldu. Əskərlərimizə maksimumu edək. Yəni, əlimizdən gəldiyi qədərlə deyil, əlimizdən gələnin daha artığını etməliyik. Çünki onlar necə ki vuruşurlar, canlarını bizim üçün qoydular, biz də onların o sağlığının keşiyində gecə-gündüz dayanmalıydıq. Bəli, bizim o əskərlərə elədiyimiz o əməliyyatlar, onlara göstərdiyimiz o qayğı bizi də qürurlandırır. Nədən? Çünki o əskərimizin sağlıqlı olması bizi qürurlandırır. O əskərimizin, tutaq ki, maksimum dərəcədə çalışırdıq ki, amputasiyalara getməyək, yəni xəstələrimizə, yəni o əskərlərimizə ağır travmalı əməliyyatlar verməyək. Yəni inanın ki, çox yüksək səviyyədə həm bütün bilgimizi, həm bütün əməyimizi qoyurduq ki, əskərimizin gələcəyinə yönəlik bir problem yaranmasın. Və bu həm əskərimizə, həm onun ailəsinə, həm dövlətimizə, yəni əskərimiz o qürurunla yaşasın ki, zaten qürurunla yaşayacaq. O 50 əskərin tam tərsinə bir qürur yeri olacaqdır. Biz maksimum dərəcədə əskərlərimizin fiziksel, ilərdə bir fiziksel qüsurunun olmaması üçün xidmət edirdik. Həm həyatlarını qurtarmaq, həm də
Yəni gələcəkdə onun fiziksel bir qüsuru yaranmasın deyə əlimizdən gələnin daha artığını eləməyə çalışırdıq. Təbii ki, hər şey həkimin əlində deyil. Bu sübut olunub. Amma belə deyək, çox ağır vəziyyətdə olan xəstələriniz vardı mı? Hansı ki, böyük ölçüdə sonra həyata qaytardınız. Yaxud zamanlamanız uğurlu oldu. Yaxud qəlpələr, indi bu qəlpə yarası ilə gələnlər bildiyim qədərlə daha çox olub. Yəni bu çox ağır bir prosesdir əslində. Bir deyək ki, öddən daşı çıxartmaq 2-3 saat vaxt alsa təsəvvürümüzə gətirmək çətindir ki, bu qədər qəlpəni çıxartmaq nə qədər çətindir. Yəni belə məqamlar oldu mu? Yəni özünüz sevindiniz, özünüz qürurlandınız ki, bəli mən bu insanı həyata qaytardım. Mən hazır olum oldu. Məmum əmim, dediyim kimi biz bir briqada şəklindəyik. Yəni briqada şəklində çalışırdıq və burdan da onların hamısına ayrı-ayrı təşəkkür edirəm. Adlarını çəkməsəm də həm tibb bacılarımıza, həm həkim kollektivinə. Düşünün, birdən bir əskər üzərində 11-12 cərrah işləyirdi. Və bu əməliyyatların qeydiyyatları eyni vaxtda. Eyni vaxtda. Baş beyin cərrahəsi işləyirdi eyni vaxtda. Göz cərrahəsi işləyirdi, üst çənə cərrahəsi işləyirdi. Torakal cərrahiyə, biz abdominal cərrahiyəni, travmatoloqlar, damar cərrahları. Və bunun video görüntüləri belə var və bir dəhşətli səhnələr olurdu. Yəni, çünki dəhşətli travmalar görürdük. Yəni, eyni anda bilirsiniz, qəlpələrdir. Həm başa hesabət edir, həm döş boşluğuna, qarın boşluğuna. Fərqli-fərqli fəsadlar verir. Bəli, fərqli fəsadlar verir və biz zamanla yarışırdıq. Və bu zamanla yarışmada ona görə də və işimizi elə qurmuşduq ki, eyni anda, çünki o zamana ehtiyacımız var idi və eyni anda müdaxilə edirdik. Və Allaha qurban olun, o möcüzələrdən də qarşılaşırdıq. Əgər işdən o vicdanını, o bilgini, o yorulmamazlığını, o qayrətini o əskər üçün verdiyin zaman nəticəni mütləq alırdın. Və çox möcüzəvi işlərimiz oldu ki, təbii ki, sizin də qeyd elədiyiniz kimi Allahın əlində olan çox şeylərimiz var. Amma biz də o qayrətimizi verirdik və o nəticə ki, möcüzə idi. Bəli, bunun sağ qalmağı və əskərin möcüzədir dediyimiz xəstələr oldu. İnanılmaz, yəni bizim başqa bir qürur yerimiz ola bilməz ki, yəni o əskər bu gün ayaqdadır, o əskər bu gün ailəsinin içindədir. Yəni o əskərin varlığı bizim ən böyük qürur yerimizdir. Biz müharibənin, vətən müharibəsinin gedişatında da açıqlamalar verildi ki, rəsmi açıqlamalar ki, bizim qan bankı ilə bağlı problemimiz yoxdur. Qan yetərincə var. Hər hansı bir çatışmazlıq yaşadınızmı? İstər qan ehtiyatı olaraq, istər məsəl üçün zarf aparatı olaraq, nə isə yəni yadıma düşənlər bunlar olub. Memum əm, ilk öncə bir kiçik bir haşiyə çıxım. Deməli, ağır yaralıları alırıq, gecə gündüz əməliyyat edirik və biz xəstəxana olaraq iki etapda işləyirdik. Yəni, bu etapları necə qurduq? Deməli, mərkəz Abbasiyyət xəstəxanası olmaqla bir də yanında modul tipli bir xəstəxana var. Biz bu ağır xəstələri alırdıq, ancaq ağır xəstələri alırdıq. Onların əməliyyatını edirdik, onları sağaltdıqdan. Artıq onların, belə deyirik, yəni rehabilitativ dönəmi gəldiyi zaman o modul tipli xəstəxanaya köçürürdük xəstələri və orada onun müalicəsinə davam etdirirdik. Bir gün bir mayoru artıq modul tipli xəstəxanaya göndərdiyim zaman xəstələr gəlir, biz qulluq edirik, təbii ki, təcili yardımdan onları qarşılama, triajlama falan. Cənab mayor dedi ki, doktor, zəhmət olmasa bir dəqiqə yanıma gəlin. Gəldim, oturdum, bu kövrəldi. Kövrəldiyində siz dedi, qrajdansk həkimsiz. Nə oldu cənab mayor dedim, yəni niyə belə narahat oldunuz? Narahat olmadım deyir, bu qürurumun gözyaşlarıdır, qürurumun kövrəlməkdir. 22 ildir dedi, hərbidəyəm. Amma ilk dəfədir xalqdan, ordunun bu qədər vəhdətini görürəm dedi. Bu 22 ildə? Bəli, 22 ildə ilk dəfə bu qədər güclü vəhdət görürəm. Bu ordunu, bax bu vəziyyətin olduğu zaman bu orduyu heç kim yenə bilməz. Heç bir düşmən bizim ordunu yenə bilməyəcək. Çünki artıq bir vəhdət var, dedi. Sualınıza cavabı gətirmək istəyirəm. Xalqın vəhdəti elə idi. Bəli, ilk gündə yarandığımızda xəstəxana yeni COVID-dən çıxdı. Elə biz oranı qospital eləyəndə çətinliklərimiz var idi. Amma ilk birinci aşamada xalq bizə kömək elədi. İnsanlar kömək elədi. Sonra devlətimiz sağ olsun, doğrudan əksiksiz buraxdı bizi. Təbib təşkilatı bizi əksiksiz buraxdı. Təbib təşkilatının rəisi Ramin Bayramlı müəllim özü dəfələrlə gəldi və bizim içimizə girdi. Özü bizzat, yəni nəyiniz var, nəyiniz yox deyə maraqlandı. Millət vəkillərimiz sağ olsun gəldi, dəfələrlə gəldi. Cənab prezidentimizin köməkçisi Anar müəllim şəxsən gəldi qospitalımıza və
birbaşa doktorlar sizin əməyiniz ödənməz. Amma nəyə ehtiyacınız var? Bax gəlmişəm birbaşa mənə deyin dedi. Hı-hı. Və biz bunları gördükdən sonra ruhumuz daha da artırdı. Çünki o dövlətin bizim arxamızda, yanımızda olduğunu hiss edirdik. Eksiklərimiz həmən gidərilirdi, həmən həll olunurdu. Yəni bu çox çox gözəl idi. Niyə görə? Yəni ilk dəfə idi ki, yəni hər şeyimizi artıq bol-bol eləyirdilər. Əksiyiniz qalmasın deyirdilər və bunu həm ən sadə insanı eləyirdi, vətəndaşı eləyirdi, həm də dövlət rəhbərimiz eləyirdi. Yəni bundan daha gözəl, bundan daha ruh yüksəkliyi ola bilməzdi. Gəncənin vurulması tarixlərində yəqin ki, orada olmuşuz. Bir tərəfdən xəstələrə qulluq, daha doğrusu qazilərimizə xəstə deməyək onlara, qulluq. Digər tərəfdən bax o təxribat, təhdid, hər an mərmi düşə bilər xəstəxanaya ki, mənə elə gəlir ki, ermənilər buna da gedərdi. Yəni bu gərgin rejim idi əslində. Nə qədər uzaq da olsa Gəncə əslində atəş nöqtəsindən, amma vuruldu və orada insanlar, uşaqlar öldü. Ramı biz belə deyə, Mehmanım üzr istəyirəm, briqada olaraq biz artıq vətən üçün getmişik. Biz müraciət eləmişik, hansı bölgəyə istəyirsiniz biz gedəcəyik. Sadəcə bizə dedilər ki, bizə artıq professional dəstək lazımdır. Çünki o xəstələr, o ağır əməliyyatlar, hansı ki biz orada yerində eləyirdik, onlar məcbur Bakıya gəlmək zorundaydı. Və biz onun üçün bizi qurdular ki, bəs siz bu xəstəxanada bu xidməti verməlisiniz. O bombalar düşdüyü zaman bizim xəstəxanamızın çevrəsinə düşdülər. Yaxınlığa düşdü. Hamısı yaxınımıza düşdü. 150 metrəmizə düşdü. Və biz onu çox dəhşətli şəkildə yaşadıq. Və ən dəhşətlisi də o xəstələri, o yaralıları yardım elədik. Yəni o yaralılarımıza da biz yardım elədik. Və o acımasızlığı, o ermənilərin o pis xislətini bir daha gördük. Amma buna rağmen heç bir işçimiz, o qorxulara rağmen, o panikaya rağmen heç bir işçimizin, yəni nə həkimimizin, tibb bacısının, yerli həkimlərin də, tibb bacılarının da heç birinin rəşadəti qırılmadı. Yəni o bombalar bizi qorxutmadı ya da bizi yolumuzdan döndürmədi. Bəli, o bomba xəstəxanaya da düşə bilərdi, bəlkə də məqsəd yönünü o xəstəxananın yanına düşdü. Hamısı demək olar ki, bizim çevrəmizə düşdü. Amma o bizim rəşadətimizi qırmadı. Çünki bizim amacımız, dediyiniz kimi, qazilərimizə qulluq idi. Hə, qorxularımız oldu. Qorxularımız sadəcə can qorxusu deyildi. Bəli, biraz qorxu oldu ki, yəni Allah qorusun, yəni düşərsə necə hərəkət edəyək? Bu, əsas odur ki, o bizim yaralılarımıza necə xidmət verəcəkdik? Yəni, onların da hamısını sonradan planladıq, nə eləmək, nə eləməmək. Yəni, bunların hamısı da planladıq. Çünki artıq orada yerlərimiz də vardı, təxliyə yerlərimizi də biz ayarladıq. Şükür Allah ki, elə bir problemdən qarşı-qarşı qalmadıq. Amma Gəncədə bilirsiniz, şəhidlərimiz oldu, sivil şəhidlərimiz də oldu. Allah onlara rəhmət eləsin. Körpələrimiz, günahsız körpələrimiz rəhmətə getdi. Bunların da intiqamı Cənab Prezidentimizin dediyi kimi artıqlamasının alındı. Hər meydan. İnşallah bundan sonra uşaqlarımız üçün daha gözəl gələcək olacaq. Buna hamımız inanırıq, bunu hamımız şahidiyik. Əslində, hərbi həkim, ümumiyyətlə həkim müharibə başlayanda elə bir müqəddəs mələyə çevrilir ki, hətta düşmən əskərində görəndə tibbi müdaxilə edib onu sağaltmağa onun andı məcbur edir, insanlığı məcbur edir. Bu vəzifədən müqəddəsdir, yəni bu vəzifədən o tərəfi yoxdur. Vətənin yaralarını, saralanların yarasını sarmışsınız. Təşəkkür edirik sizə, minnətdarıq. İnşallah belə bir, artıq münaqişə bitdi, münaqişə olmayacaq, amma sizin xəstəniz az olsun. Biz də bu tərəfdən COVID-lə mübarizəmizi davam etdirək. Allah o tərəfdə sizə qüvvət versin. Yəni, müharibəmiz davam edir. COVID müharibəsi davam edir, bəli. Allah bütün bizim qazilərimizə şəfa versin. Yəni, bir an öncə. Çünki dediyim kimi, qəhrəman mənim gözümdə ancaq onlardır. Qəhrəmanımız Ali Baş Komandanımızdır. Qəhrəmanımız o silahla o düşməni məhv eləyən, o əlbəyağa döyüşdə o düşməni məhv eləyən oğlanlarımızdır. Yenə də bəlkə də təkrarçılıq olacaq. Bir daha qürur duydum ki, bizim belə bir ordumuz var. Belə bir əskərimiz var. Yəni, çoxumuz bilmirdik. Bunu etiraf eləyək. Şahid olun. Yəni, bu qədər əskərimizin bu rəşadətini bilirdik, hiss eləyirdik, amma canlı şahidi bir daha olduq. Belə bir şeyimiz var. Minnətdaram. Çox sağ olun, Abbas Səhət. Xəstəxanasında səhətə qovuşanların yerinə də sevinirik. Təşəkkür edirəm. Belə, 2783 bu rəqəmi bugün hər gün xatırladacağım. Çünki bayaq da dediyim kimi, vətən müharibəsinin genetik kodudur. Unutmamalıyıq, unutmağa ixtiyarımız yoxdur. Hələlik.